Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. 3 otağa düzənli mənzildir. Köhnə bazarın qarşısında yerləşir. Çəkilişə başladıq mənzilin qonaq otağından. Qonaq otağının qarşısında mənzilin mətbəxi yerləşir. Yeni təmirdən çıxıb, yaşayış olmayıb. Yerləşir 6 mərtəbəli yeni tikilmiş binanın 5-ci mərtəbəsində. Mənzilin sənədi kupçadır. Ümumi sahəsi 66 kvadrat metrdir. Bura mənzilin dəhlizidir. Burada giriş qapısı yerləşir. Bura mənzilin yataq otağıdır. Yataq otağının qarşısında açıq balkonu var. Burada mənzilin sanitar qovşağı yerləşir. Bura mənzilin ikinci yataq otağıdır. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər. Sağ olun.